Əsgər Aydın Ağazadə cəsur döyüşçü, Cəbrailin azad olunmasına görə və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. Ancaq o, müharibədən əvvəl törətdiyi cinayətə görə həbs olunub. Qafqaz İnfo xəbər verir ki, Cəlləbat rayon sakini Ağazadə Aydın Nəboğlu 2019-cu ilin iyunun 28-də həmyerlisinin evindən 3600 manat dəyərində qızıl zinət əşyaları uğurlamaqda ittiham edilib. O cinayeti törədərkən tək olmayıb, elə dəstə üzvləri ilə birgə tutulub. Aydın Ağazadə Cinayet Məcəlləsinin 177.2.1 və 177.2.3-cü maddələri ilə təqsirləndirilib. O şübhəli şəxs qismində tutularaq, iyunun 30-da ittiham elan edilməklə barəsində heç yerə getməmək qərar verilib. Aydın Ağazadənin ayağına müəyyən edilən ərazini tərk etməməsi üçün GPRS bazubənd də bağlanılıb. İstintak müddətində isə o başqa cinayətə görə ittiham edilib. Bu dəfə həmin əsgər Cinayət Məcəlləsinin 234.2-ci satış məqsədi ilə narkotik maddələri daşıma maddəsi ilə təqsirləndirilib. Onun üzərindən narkotik vasitə aşkar edilib. Hər iki cinayət işi ilə bağlı istintak yekunlaşdırılaraq 2020-ci ilin fevralın 2-sində iş materialları baxılması üçün məhkəməyə göndərilib. Məhkəmə prosesi davam etdiyi müddətdə vətən müharibəsi başlayıb. Aydın Ağazadə könüllü səfərbərliyə yazılıb və sentyabrın 27-sindən döyüşlərə qatılıb. O döyüşlərdə sağ budundan yaralanaraq müharibəni qazi kimi tərk edib. Aydın Ağazadə döyüşdən qayıtdıqdan sonra məhkəmə prosesi bərpa edilib və Cəlləbat rayon məhkəməsinin hökmü ilə ona 4 il 3 ay müddətinə azadlıqdan məhrum etmə cəzası verilib. Aydın Ağazadə məhkəmə zalında həbs edilib.